Avqustun 26-sında Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyev Şamaxı Safari Parkda olublar. Azər Ekov Məhdud Məsuliyyətli Cəmiyyətinin direktoru Tofiq Həsənov park haqqında məlumat verdi. Bildirdi ki, Azərbaycanda ixtisaslaşmış turizm sənayesinin inkişafına dair strateji yol xəritəsindəki tapşırıqlara uyğun olaraq vəhşi heyvanlar üçün ekoloji qoruğun yaradılması məqsədi ilə Şamaxı rayonunda Pirquru adlanan dağ meşə massivində 620 hektar ərazinin hüdudları içərisində 480 hektarlıq sahə beynəlxalq standartlara uyğun formada səpərlənib. İstifadəyə verildiyi vaxt parkda 790 baş heyvan, Nəcib Maral, Lan və Muflon kimi genetik qiymətli heyvanlar var idi. Görülən seleksiya və baytarlıq tədbirləri nəticəsində bu heyvanların sayı hazırda 1000-i ötüb. Məlumat verildi ki, Təhsil Nazirliyi ilə əldə olunan razılığa əsasən sentyabrdan başlayaraq hər həftə sonu məktəblər üçün safari parka turlar təşkil ediləcək. Ərazini gəzmək məktəblər üçün ödənişsiz olacaq. Turist qəbulu üçün də hazırlıqlar tamamlanmaq üzrədir. Oktyabrdan etibarən turistlərin buraya səfərləri təşkil olunacaq. Həm məktəblilər, həm də turistlər parkda vəhşi heyvanları seyr edə, onların şəkillərini çəkə və ətraflı məlumat ala biləcək. Ekoloji parkın daxili infrastrukturunun yaradılması istiqamətində də mühüm işlər görülüb. Heyvanlar üçün çoxsaylı təbii daldalanacaqlar düzəldilib. Onların qidalanmasına da diqqət yetirilir. Qeyd edək ki, Şamaxı Safari Parkı 2017-ci il oktyabrın 2-sində yaradılıb. Həmin gün Prezident İlham Əliyev və Birinci xanım Mehriban Əliyeva parkda yaradılan şəraitlə yaxından tanış olublar.